Kim ki qəmlənir Ramazan ayı qutaranda, bilsin ki, Ramazan ayı da qəmlidir ondan ayrılmağa. Və bu müjdəni verə bilərəm. Əssalamu aleykə ya şəhrəllahil əkbər. Ərəblər vidalaşanda əssalamu aleyk deyirlər. İmam Səccadın duasıdır. Yəni ki, yaxşı yol, salamat get, ey Allahın böyük ayı. Əssalamu aleykə ya aydə əvliyai. Salamat get, ey Allah dostlarının bayramı. Əssalamu aleykə ya əkrəmə məshubin minəl avqat. Salam olsun, yəni salamat get, ey ən gözəl vaxtlarım, ən gözəl anlarım, ən gözəl saniyələrim. Əssalamu aleykə ya xeyrə şəhrin fil əyyam. Salamat get, ey gün baxımından ayların ən xeyirlisi. Ya Aliyyu, ya Azim, ya Qəfuru, ya Rəhim. Salamat get. Allahümmə ədxil alə əhlil quburis surur. Allahümmə əğni kullə fəqir. Salamat gedin ey Ramazan ayının gündəlik duaları. Salamat gedin ey səhər vaxtları. Ey o başdana oyandığım saatlar. Ey ibadət elədiyim vaxtlar. Adi günlərdə mən o vaxtlar oyanmıram, qəflət yuxusunda oluram. Bu ayda bu saatları təcrübə elədim. Salamat ged ey iftar zamanları, ey iftar vaxtları. Subhanəkə ya la ilahə illa ənt, əl-Qaus, əl-Qaus, xəllisna minən-nar ya Rəbb. Salamat qal, salamat ged ey coşən kəbir duası. Ya Həbibə mən la Həbibə ləh. Ya rəfiqə mən la rəfiqə ləh. Ya ənisə mən la ənisə ləh. Ya əmanə mən la əmanə ləh. Ey dost olmayanların dostu. Ey aman olmayanların amanı. Ey munisi olmayanların munisi. Ey sevgilisi olmayanların istəylisi. Salamat ged. Bikə ya Allah. İlahi bi aliyyin, bi aliyyin. İlahi bi Fatimətə, bi Fatimətə, bi Fatimə. Salamat qal ey ruhumu göylərə qaldıran ay. Ey məni dünyadan qoparıb cənnətə aparan ay. İlahi mən yaxşı bəndə olmasam da haqqım var da bu ayı sevməyə. Şahid ol ki mən bu ayı sevirəm. Bu ayın haqqını yerinə yetirməsəm də mən sənin orucluq ayı, Ramazan ayı sevirəm.